Ve bize hemşe deyirler, siz neye davet edirsiniz? Bu iki şeye. La ilahe illallah, Muhammedur Resulullah. Bir de üçüncüsü, onun da dəlli Quran ve sünnədəndir ve sələf. O da nədir? Sələfin fəhmi. Yani biz Quran ve sünnəni özümüz, keyfimiz necə istəyir götürmərik. Biz Quran ve sünnəni sələf necə götürüb elə götürərik. Sələf yani sahabələr, tabiinlər, atbəyət tabiin ve hidayet rəhbəri olan imamlar, alimlər. Onlar necə götürüb biz de elə. Ve bu şəriətdə qaydadır. Ona göre bir şəxs Şeyh Albaniyə sual verir ki, mən sələfiyəm demək bidətdir. Məsələn, bir insan deyir, mən sələfiyəm. Bu bidətdir. Ümumiyyətlə, bir şey bilin. Əhl-i sünnə və ya sələf, bu məzhab deyil. Bu firqə də deyil. Sən istəyirsən dinən ki, mən müsəlmanam. İstəyirsən dinən sünniyəm. İstəyirsən dinən əhl-i sünnəyəm. Əhl-i sünnə və cəma, sələfi, taifatul mənsura, quraba, firqatun nakiyə. Kefin nə istəyir dinən? Yetər ki, sünnətdə olan dinən. Çünki bu İslamın özüdür. Və bir misal versək, elə bil ki, ağ kağızdır, ağ kağız. Və ağ kağızı nəzərində tut ki, İslam. Və mən ağ kağızı hər tərəfdən rəngləsəm, biraz yaşıl, biraz göy, biraz qırmızı, biraz sarı rənglədim, bir 90%-ni rənglədim və ortada bir dənə yeri, boş yeri rənglemedim, saxladım belə. İndi mən qardaşa deyirəm ki, qardaş, göstərirəm o yeri, bu nə rəngdir? İnsan istər istəməz deyəcək ki, ağ rəng. Amma cavab nədir? Bu rəng deyil, ağ kağızın özüdür. Bu da belədir. O rənglər də firqələrdir. Yəni, İslamda zəlalət firqələri çıxıb, İslamın özü ki var, sələfilik, əhlüsünnə. O özü də ortada qalıb və o biri məzhəblər çıxdığına görə bu da bir məzhəb kimi görünür. Necə o rənglərin yanında ağ da elə bilirsən ki, rəngdir, amma daha demirsən ki, bu rəng deyil axı, elə kağızın özüdür. İslamın özüdür. O biri məzhəblərə nisbətdə məzhəb kimi görünür. Ona görə Şeyh Albaniyə deyəndə ki, yəni mən sələfiyəm demək bidətdir. Şeyh deyir ki, yaxşı, onda sən özvə nə deyəcəksən? Deyir ki, mən deyərəm ki, mən müsəlmanam. Deyir, subhanallah, bugün ümmətdə kim sözünə deyir ki, mən müsəlman deyil, hə? Adi məsələdə bu. Və sənin başqasından fərqin nədir? Deyir, onda mən deyərəm ki, mən Allahın kəlamına əməl edən, yəni müsəlmanam. Bir başa düşmədim. Yəni Allahın kəlamına əməl etməyən ümumiyyətlə müsəlman sayılır. Yəni Quranı rədd edirəm amma müsəlmanam. O da deyir ki, onda mən Allah Rasulunun sünnətinə iqtida edən müsəlmanam. Deyir, sən elə bir bidət əhli tanıyırsanmı ki, özünü sünnətə nisbət eləməsin. Məsələn, bir bidət əhli göstər, mən desin ki, mən Peyğəmbər sallallahu əleyhi və səlləm yolunda deyiləm. O da qadir deyir ki, onda gəl belə deyək də, biz Quran və sünnəyə sələfin, sahabələrin, tabiinlərin fəhmi ilə yanaşan müsəlmanları. Daha deyir ki, daha qısa dinlə ki, sələfiyəm də. Hansı ki, başında deyir ki, mən sələfiyəm demək bidətdir. Bu bir nisbətdir yəni. Və ona görə biz Quran və sünnəyə götürürük, sələf necə götürür belə. Bu qaydadır. Və doğrusun Allah.